Ya eyyühellezine amenu zkurullah zikran kesiren ve sabbihuhu bukraten ve esila. Ey iman getirenler, Allah'ı çok yad edin ve gece gündüz ona tesbih deyin, onu vəsf edin. Yəni, yeganə əmrdir Quranda ki, nəhayətsiz deyiblər eləyin. Hədsiz, nə qədər çox olsa bir o qədər yaxşıdır. Və bu təqva halı üçün bizim daimi zikrimiz nə olmalıdır? Biz hansı fikirlə Allahla münasibətimizi qorumalıyıq, inkişaf etdirməliyik? Niyə mən səylə hər an münasibətə ehtiyaclıyam? Niyə mən hər dəqiqə, hər an səninlə ünsiyyətdə olmalıyam? Allaha deyirik bu sözü. Çünki mənim yeganə daim qala biləcək rabitəm səninlədir. Hər kim Allahla hər an əlaqəsini qorumağa çalışsa, Allah onunla danışacaq. Amma necə söhbət eləyəcək? Peyğəmbərlərinə vəh göndərir, amma Allah hamilə vəhlə danışmır. Allah bizdən imtihanlar vasitəsilə danışır, yəni hadisələr dili ilə danışır. Hər bir hadisə bir gözləntidir bizdən, hər bir hadisə. Biz hər saniyə bir hadisənin içindəyik. Və bizim başımıza gələn hadisələrin hər biri bizim içimizlə əlaqəlidir. Bizim daxilimizdən müstəqil deyil. Hər bir hadisə istisnasız deyir amma, istisnasız. Hər bir hadisə Allahın bir gözləntisini bizə çatdırır. Hər an nəsə gözləntidir Allah bizdən. Hər andan danışıram. Bax, bu anı başa düşmək mühümdür. Bax, hal-hazırda ola bilsin, məsələn də indi misal olaraq deyirəm. Bu anda gözləntisi budur ki, sənin ürəyində olan həsəd ürəyindən çıxartsın. Hadisə necə gəlir qabağa? Bu həsədlə necə əlaqəlidir hadisə? Məsələn, belə bir hadisə çıxardır qabağa, oturmuşsan bir yerdə birini təriflirlər sənin yanında. Elə bilmə, bu təsadüfdür, təsadüf deyil bu. Bu hadisə sənin içində hesablanıb. Bu mesaj çatdırır. Sənin içində narahatçılıq, həsəd varsa, varsa paxıllıq varsa narahatçılıq yaradır. Deməli, bu hadisə mənə mesaj verir ki, onu həll elə içində. Çünki o gəlir həsədi təhrik eləyir. Sən də başlayırsan ağız büzməyə, olur ya görürsən bir yaxşı adamla danışırlar bir yerdə, biri belə eləyir məsələn. Heç də deməsən də. Amma görsə ki, bu qıcıqlanır bu tərifdən, içindən də gəlir ki, həmin o təriflənən adamın qeybətini eləyim, biraz içimdəkini soydum həsədi, hə? Həmin anda özünü vadar eləsin, qoşulsun tərifləyənlərə, bu da tərifləsin. Bu iş budur, həyat bundan ibarətdir. Əgər adam bu şeylərin fikrində olsa, Allahla hər an rabitədə olmağın düşüncəsində olarsa, o zaman Allahın səsini eşitməyə başlayır. Amma bu qulaqla yox, hadisələrin arxasında mesajlarını eşitməyə başlayır. Görür ki, sən demə Allah bütün günü mənimlə söhbət eləyir. Sözün birbaşa mənasında deyirəm. Sən demə Allahın işi gücü mənimlə danışmaqdır, mənimlə işləməkdir. Hə, başa düşdüm, filan şey demək istəyirsən, başa düşdüm. Bunu həll elədi. Bir saniyə keçdi. Hə, indi filan şey. Allahın işi budur bəndə ilə. Hər an söhbət eləyir. Hər an. Heç bir hadisə elə belə deyil. Heç bir. Bir dənə hadisə olmaz həyatdakı deyə elə belə oldu bu. Elə belə deyil heç biri. Biz ümumi kontekstə baxmamalıyıq Allahla əlaqəyə. Biz belə deyirik. Hə, gələk günah eləməyək Allaha, məsələn. Yaxşı əxlaqa sahib olaq, namaz qılaq, ibadət eləyək. Belə deyil, məsələ. Allahla münasibət bu deyil. Allahla rabitə anbaan səninlə Allah arasında olan fəaliyyətdir. Anbaan. Bax, buna deyərlər Allahla əlaqə. Sən yavaş-yavaş başa düşürsən ki, Allah nə məsələlər, hansı məsələlər həssasdır, hansı məsələlər onun üçün daha mühümdir. Harada dərhal reaksiya verir, harada zaman verir, hamısını yavaş-yavaş öyrənəcəksən. Bu sözümü yadda saxlayın, bu sözümə başımla cavab deyəm. Heç kim Allahı kitablardan tanımayıb. Kitablar Allahı tanıtmaq gücündə deyil. Kitablar Allahı tanımaqda kömək eləyə bilər, amma Allah tanıtmayıb, köməkçi ola bilər. Kitabda Allah tanıdılmaz. Elm yaxşı şeydir, nəzəriyyə,
öyrənmək, əməl. Amma prosesdir, elm özü birbaşa Allahı tanıtmır. Allahı tanımaq üçün onunla rabitədə olmalısan, daim əlaqədə. Sən Allahla münasibətin üstündə əsirsən, deyirsən, ay Allah, mən istəyirəm bu münasibət sıx olsun, daim olsun, fəal olsun, aktiv, hər an qoruyun bu münasibəti, nəticə nə olur? Nəticə belə olur ki, sonra sən qalışsan qırağda, Allah başlayır sənlə onun münasibətin üstündə əsməyə. Allah başlayır əsməyə. Allah hər an səni qoruyur. Elə bil ki, vəzifələr dəyişir, yerlər dəyişir, sanki o ehtiyaclıdır. Bax, belə bir mən, hərçənd ki, ehtiyacı yoxdur. Sanki onun ehtiyacı var. Sanki o sənə möhtacdır. Səndən çox bu münasibəti o qorumağa başlayır, çalışır. Qiyamətdə hamıya bəlli olacaq ki, təqvanın ən uca dərəcəsinə çatmaq asan işiymiş. Qiyamət günü hamımıza bir şey, cəhənnəmə də getsək Allah eləməsin. Hə? Bir dənə şeyi bizə başa salacaqlar ki, onda həsrətimiz lap çox olacaq. Deyəcəksən ki, övliyanı gətirəcəklər, deyəcəksən, mən də belə ola bilərdim. Görəcəksən ki, çox rahat imiş, qərarlı olmaq lazım idi. Sadəcə qərarlı olmaq.